Hello dear students, ben Dost Akademi Təlim və Tədris Mərkəzinin İngilis Dili müəllimi Aytəkin Abdullayevam. Bugünkü videoda mən sizə 2 yanvarda keçirilmiş sınav imtahanda olan sualların izahını verəcəm. İndi isə gəlin suallara baxaq. Birinci sual, choose a word with k sound. K səsi olan sözü seçin. Burada sözlərin tələffüzünə diqqət yetirməliyim. Diplomasi burada yoxdur. Process. Confirm. Burada düzgün cevap cevabındadır. Confirm olur. Attach ve widespread. İkinci suala bakırıb. Choose the words with sound ş. Ş sesi olan sözleri seçin. Bir sözlerin tərəfizine bakırıb burada. Dispatch, action, confirm. Burada bir action sözü var. B variantında exchange, attach, broadcast. Burada yoxdur. C variantında confirm, process, chemistry. Burada da yoxdur. Düzgün cevap D variantıdır. Motivation, national, action. Y variantında tongue, grammar, clear. Burada da yoxdur. Üçüncü suala baxırıq. Complex sentence. Cümləni tamamlayayım. Pocket money is, yəni cib xərcliyi. Pocket money biz cib xərcliyi də deyirik. A small amount of money for everyday expenses. Gündəlik xərclər üçün kiçik bir məbləğ. Düzgün cavab B variantı. Dördüncü sual. Choose a correct translation. Düzgün tərcüməni seçin. Confirm, təsdiqləmək deməkdir. Keçirik 5-ci suala. Fill in the gap with suitable articles. Boşluqları uyğun artikllarla doldurun. Burada diqqət ediləsi bir neçə qayda var. Şəhər adlarının qarşısında artikl işlənmir. Hansı milliyyəti göstərdikdə, şəxsi milliyyətini göstərdikdə də artikl işlənir. Və dili göstərdikdə, hansı bir dili müəyyən etmək istədikdə orada artikl işlənmir. Burada düzgün cavab D variantıdır. Baxaq cümləyə. Jean Claude is from, burada olmuş heç bir artikl, France. Jeans the French. Nəyə görə the French qoymalı? Çünki bunu müəyyən etməli ki, burada milliyyəti nədir? Fransızdır. Burada mütləq de olmalıdır. He speaks French. Keçirik 6-cı suala. Find the adjective. Sifəti tapın. Bu da sözlərin mənalarını bilməliyik. Biz ilə deməkdir. Literature, ədəbiyyat, national, milli. Düzgün cavab C variantıdır. Serve xidmət etmək, confirm, burada təsdiq etmək. 7-ci suala baxırıq. Choose a correct translation, düzgün tərcüməni seçin. Faydalı, ingilis dilində useful deməkdir. Düzgün cavab A variantı. Belong, aid olmaq, agree, razılaşmaq, newspaper, gazet, greet, book deməkdir. 8-ci sual. Find the correct word to the definition. Tərif olan sözü tapın. A person who represents his her country abroad. Yəni ki, bir şəxs kim ki, o xarici öz ölkəsini təmsil edir. Buna biz diplomat deyirik. Diplomat. Düzgün cavab B variantıdır. 9-cu sual. Choose the correct translation. Düzgün tərcüməni seçin. Focus. Diqqət deməkdir. Düzgün cavab Y variantı. 10-cu sual. Find the word that sounds different. Fərqli səsindən söz tapın. Əvvəlcə sözün tərəfisində diqqət yetirmək lazımdır. Analytical, practice, local, come. Burada diqqət ediriksə, hər birində k səsi var. Birinci C variantında exist burada yoxdur. Ona görə düzgün cavab C variantıdır. 11-ci sual. Find French words in English. İngilizcə olan fransız sözləri, yəni fransızdan ingilisinə keçən sözlər tapırıq. Burada düzgün cavab C variantıdır. Country, court, crime. 12-ci sual. Choose the correct answer. Düzgün cavabı seçin. The film is boring because it's too long. Nəyəsə həddən artıq çox olduğunu göstərmək üçün və yaxud da uzun olduğunu göstərmək üçün mütləq too ifadəsini istifadə etmək lazımdır. Düzgün cavab devam olur burada. 13-cü sual. Find the correct word to the definition. Tərif olan sözü tapın. Very large or important. Çox böyük və geniş sözünə major uyğun gəlir. Nu vacib mənasıdır. Düzgün cavab C variantı.
14-cü sual. Just a correct translation, düzgün tərcüməni seçin. Bacarıq incisinə tərcümədə ability deməkdir. Fantastic, fantastic deməkdir. Progress, inkişaf deməkdir. Important, vacib, take risks, risk almaq deməkdir. 15-ci sual. Just a correct answer, düzgün cavabı seçin. Belə bir qayda var, bu qaydanı mütləq biz bilməliyik. Deməli, əgər isim gələrsə, enough sözü isimdən əvvəl, əgər sifət isə gələrsə, enough onlardan sonra gəlir. Bunu diqqət etməliyik. Və burada düzgün cavab A variantı olur, çünki burada food isimdir və isimdən əvvəl gəlir. Onun mütləq həmin sözlər mənası deməli ki, isim yaxud da sifət zərf olduğunu tapa bilək. 16-cı sual. Just a correct translation. Düzgün tərcüməni seçin. Danışmaq ingiliscə tərcümədə converse deməkdir. Düzgün cavab D variantı. 17-ci sual. What is it? Şəkilə baxırıq. Şəkili ifadə edirik. Yəni söz ifadələrlə, sözlərlə. Burada nə görülür? Kitab oxuyan xanımlar var. Və burada deyə bilər ki, reading books and the original. Düzgün cavab C variantı. 18-ci sual. Just a correct translation. Düzgün tərcüməni seçin. History, tarix deməkdir. Düzgün cavab Y variantıdır. 19-cu suala keçirik. Choose the answer for the following form. Aşağıdakı formaya uyğun cavabı seçin. Yəni, burada sifət və enough olmalıdır. Və bunu götürsək mənasını biz də tapa bilərik. Well zərfdir. Good sifətdir. Düzgün cavab B variantıdır. History, tarix isimdir. Love, sevgi. Bu da isimdir. Yaxud da sevmə mənasını fail ola bilər. Take götürmək deməkdir. Bu da faildir. 20-ci sual. Find the words that makes the sound ə. Ə səsini verən söz tapın. Uzun ə olmalıdır burada. Burada qoşa nöqtələrdən də bilmiyorlar. Baxırıq tələfsələrə. Factor, converse, phrase, miss, learn. Burada düzgün cavab Y variantıdır. 21-ci sual. Which is the most spoken language in the world? Çox sadə bir sualdır. Dünyada ən çox danışılan dil hansıdır? İngilis dilidir. Düzgün cavab B variantı. 22-ci sual. How many people speak English as their first language? Neçə nəfər İngilis dilində öz dili kimi danışan native language kimi? Bu sualları yəni kitabdan tapa bilərsiniz. Bütün kitaba aiddir, yəni bu suallar. Onların içində hər birində, hər birinin cavabı var. Ona görə diqqət yetirməliyik. Düzgün cavab A variantıdır. About 380 million. 23-cü sual. Choose a correct translation. Düzgün tərcüməni seçin. Qəbul etmək, ingiliscədə adopt deməkdir. Düzgün cavab B variantı. 24-cü sual. Find the word that makes the sound k. K səsini verən sözü tapın. A variantıdır. Düzgün cavab cage. Digərlərinə baxaq. Barrier, theater, heart, turn. 15-ci sual. Choose a correct answer. Düzgün cavabı seçin. Your pronunciation isn't good enough. Biz demişdik ki, əgər zəhvli gələrsə, ondan sonra enough gəlir. Ona görə düzgün cavab B variantı. Digərlərinə görə olmaz, çünki həm mənasına uyğun gəlmir, həm də yeri düzgün deyil. Good quart deyə bilməli, good very deyə bilməli, good match deyə bilməli, good true deyə bilməli, heç bir uyğun gəlmir. Belə, əziz şagirdlər, sualınızın izahı burada yekunlaşdı. Növbəti sınav imtahanlarında sizə uğurlar. See you later.